Hər vaxtınız xeyir olsun. Gəlmişik Sosial Əmək və Sosial Müdafiə Nazirliyinə. Bir nəfər belə şöbə rəisi yoxdursa çıxsın biri qarşılasın. İki nəfər yetim qoyublar ora qeydiyyat bölməsinə. Deyirlər ki, şöbə rəisləri yoxdur yerində. Gediblər evlərinə. Saat 16:00 oldu. Qardaş, getdik gözümüzü verdik vətənə qurban bir gözümüzü. Bir gözümüzdə gör 16%. Deyirlər ki, sənə düşür 3-cü qrup. Yəni gəlmişik, xahiş edirik ki, bir nəfər çıxsın şöbə rəisi cavab versin ki, bir nəfər şöbə rəisi Allah'a xatir çıxsın bir qarşılasın da bizi. Yoxdur qardaş, yoxdur. Cənab prezident, bax belə haqsızlıq edirlər. Belə oğurluqla məşğuldurlar. Haqqımızı oğurlayırlar. Başqa nə edəcək? Yəni axırıncı variant odur ki, özümüzə intihar eləyək, ya özümüzü öldürək. Başqa variantı yoxdur. Xahiş edirəm, kömək eləyin bizə. Başqa əlacımız yoxdur. Nə edək qurban olum sizə? Nə tər eləyək, cənab prezident?